Rusya bilirsiniz ki, Avropa İttifaqının bu Ermənistanda fəaliyyətə başlayan mülki müşahidə missiyası çox qarışıq bir məsələlərə xidmət edir. Çünki baxın, əvvəlcə birinci dəfə bu missiya gələndə həm Avropa İttifaqı tərəfindən, həm Ermənistan tərəfindən belə bir açıqlama verildi ki, bu mülki müşahidə missiyası müəyyən bir müddət üçün gəlibdir, qısa bir müddəti nəzərdə tutur və bu qısa müddət üçün də müəyyən işlər görəcəklər, müəyyən işlər aparacaqlar. Amma sonrakı dövrdə artıq aydın oldu ki, Avropa İttifaqının mülki müşahidə missiyası növbəti bir mərhələyə başlayır və bu dəfə Ermənistan ərazisində güya daha uzun müddətli xidmət aparacaqlarını söylədilər. Amma faktiki olaraq bütün aparılan müşahidələr onu göstərdi ki, bu müddətsizlik uzun müddət məsələsi aslında müddətsizliyə xidmət edir. Və artıq biz demək olar ki, hər həftə Ermənistan ərazilərində bunların bir nümayəndəlik ofisinin açıldığını görürük. Birincisi, bu missiyanın məqsədinin nə olduğu bilinmir. Faktiki olaraq bugün Azərbaycanla Ermənistan arasında aktiv hərbi əməliyyatlar yoxdur. Eyni zamanda Azərbaycan tərəfi dəfələrlə bildirib ki, onun Ermənistan ərazilərinə qarşı hansısa bir hərbi iddiası mövcud deyil. Belə olan təqdirdə bu missiyanın məqsədi nə ola bilər ki, bütün gün Azərbaycan tərəfinə durbin tuşlayıb Azərbaycandan Ermənistana bir mərmi atılmasını canfəşanlıqla gözləyən bu missiyanın içərisindəki kontingent də çox maraqlıdır. Bunu necə Avropa İttifaqı missiyası adlandırırlar ki, burada ancaq Fransa, Almanya və axırıncı olaraq da Kanadadan nümayəndələr təmsil olunur. Bu Avropa İttifaqı deyil, bilirsiniz, Kanadanın orada təmsil olunmağı özü bunun coğrafi mənada adlandırılmasını yanlış hesab etdirir. Çünki faktiki siyasi baxımdan bugün Avropa İttifaqına Kanada nə qədər yaxın olsa da bu coğrafi baxımdan arada bir okean var və belə olan təqdirdə Kanadanın olduğu bir təşkilat necə Avropa İttifaqının missiyası adlanabilir? İkincisi, Avropa İttifaqının üçdə biri ilə Azərbaycan enerji təhlükəsizliyi sahəsində strateji partnyordur və özəlliklə Avropa İttifaqına üzv olan Mərkəzi və Şərqi Avropa ölkələrinin buradakı mövcudluğu özü ciddi sual altındadır. Və belə olan təqdirdə biz hansı Avropa İttifaqının mülki müşahidə missiyasından danışırıq? Belə olan təqdirdə nəyə xidmət edir bu mülki müşahidə missiyası? Daha əvvəl Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in moderatorluğu altında Brüssel bəyanatları imzalanıbdır. Brüsseldə Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin mümkünlüyü ilə bağlı müzakirələr aparılıbdır. Yaxşı, belə olan təqdirdə bu günə qədər praktiki olaraq sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı Rusiya kimi Ermənistana hansısa bir ciddi təzyiq göstərməyən, praktiki olaraq Ermənistanı addımlar atmağa sövq edə bilməyən bir Avropa İttifaqı missiyası bundan sonra nəyə nail ola bilər ki? Azərbaycan ve Ermənistan arasında aylardır delimitasiya komissiyalarının iclasları keçirilmir və delimitasiya prosesinin yubanmağı birbaşa həm Azərbaycan ve Ermənistan arasındakı sülh prosesinin sabotaj edilməyidir. Həm də bütövlükdə iki ölkə arasındakı münasibətlərin normallaşdırılmasının əleyhinədir. Yəni sən orada gəlib hansısa bir hərbi aktivləşmənin əleyhinə olduğunu nümayiş elətdirmək istəyirsənsə, elə Ermənistan ərazilərində ola-ola Ermənistana təzyiq göstər ki, Azərbaycanla delimitasiya məsələsində heç olmasa irəliləyiş əldə edəsin. Yəni və biz görürük ki, bununla bağlı da artıq Avropa İttifaqı heç bir iş görmür, heç bundan əvvəl də bir iş görmürdü. Amma yenə görüntü xatirinə də olsa Brüsseldə keçirilən görüşlərdə, əldə edilən Brüssel bəyanatlarında bu məsələyə azca da olsa toxunulurdu. Amma biz baxırıq ki, son dövrlər ümumiyyətlə delimitasiya komissiyalarının Ermənistanın sabotajları üzündən ləng gedən işinin hərəkətliliyi, aktivləşdirilməsi ilə bağlı ümumiyyətlə ortaya hansısa bir siyasi iradə mövqe qoyulmur, hansısa bir vasitəçilik hərəkətlərindən bəhs edilmir. Belə olan təqdirdə bugün Avropa İttifaqının Ermənistanda dayanmadan ofisləri açmağı əlbəttə ki, təkcə Azərbaycana qarşı olan bir məsələ deyil. Bu, Rusiya və İran əleyhinə Ermənistan ərazilərində artıq formalaşmış kiçik maydan ssenarisini yenidən aktivləşdirmək niyyəti güdülür və təbii ki, bu gün də artıq bu sayı çoxalan ofislər kontekstində biz görürük ki, Avropa İttifaqı ilə Ermənistan arasında hansısa bir müqavilə imzalanır. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toivo Kların bu gün Armen Press-ə Ermənistan mətbuatına verdiyi açıqlamada da biz bunun konturlarını çox rahatlıqla görə bilərik. Yəni əslində guya Azərbaycan və Ermənistan arasındakı münasibətlərlə bağlı ilkin olaraq müddətli başlandığı bildirilən, sonra bu gün
dayanmadan arxa-arxaya nümayəndəlik ofisləri açılan Avropa İttifaqının mülki müşahidə missiyası adı altındakı kəşfiyyat şəbəkəsi bu gün Ermənistanla imzaladığı müqavilə ilə, bu gün Ermənistanla imzaladığı kontraktla bir daha ortaya qoymuş olduq ki, bu missiyanın arxasındakı siyasi hədəflər daha genişdir. Əsas məqsəd Ermənistanın Rusiya forposluğundan çıxarılması prosesini sürətləndirmək və Ermənistan ərazisindən Rusiya, İran, Azərbaycan, Türkiyə əleyhinə gizli və çirkin planlar həyata keçirməkdir.